Prezidentin imzaladığı sərəncamlara əsasən minimum əmək haqqı və bir sıra dövlət qurumlarının əməkdaşlarının vəzifə maaşları artırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi artımların nə qədər insanı əhatə edəcəyini açıqlayıb. Prezidentin sərəncamına əsasən minimum əmək haqqının artımı birbaşa olaraq 950 min ədəd vətəndaşı əhatə edəcək. Həmin insanlardan 600 mini dövlət sektorunda, 350 mini özəl sektorda işləyənlərdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə bu artımın təmin edilməsi üçün dövlət büdcəsindən illik 780 milyon, 2019-cu ilin sentyabr-dekabr ayları üzrə 245 milyon manat əlavə vəsait ayrılması təmin olunacaq. Dövlət başçısının sərəncamına əsasən sentyabrın 1-dən minimum əmək haqqı 40%-ə yaxın artırılaraq 250 manata çatdırılacaq. Bu artım dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə vahid tarif cədvəli ilə müəyyən edilmiş aylıq vəzifə maaşları üzrə də orta əmək haqqının orta hesabla 40% artmaqla 265 manatdan 367 manata çatmasına imkan verir. Bu dəyişiklikdən sonra Azərbaycanda minimum aylıq əmək haqqı alıcılıq qabiliyyəti paritetinə görə MDB məkanı ölkələri arasında ikinci yerdədir. Bu kifayət qədər yüksək bir göstəricidir və ikinci istiqaməti mən qeyd etmək istəyirəm ki, dövlət qulluqçularının aylıq vəzifə maaşları da 50% artırılmışdır. Bildiyiniz kimi, cənab prezidentin sərəncamları çərçivəsində hərbi və hüquq mühafizə orqanları əməkdaşlarının da deməli əmək haqlarının və pul təminatlarının 40%-ə qədər artırılması nəzərdə tutulmuşdur. Xatırladaq ki, dövlət başçısının bu il fevralın 8-də imzaladığı sərəncamla da minimum əmək haqqı 130 manatdan 180 manata qaldırılıb. Bu artım 600 minə də insan əhatə etmişdi. Ümumilikdə ilin əvvəlindən minimum əmək haqqının artımı 2 dəfəyə yaxın olub. İndiki inqilabi dəyişikliklər, sosial paket məhz möhtərəm cənab prezidentin ötən il aprelində seçildiyi müddətdən bəri verdiyi vədə uyğun olaraq həyata keçirilir və bu ilin əvvəlində bildiyiniz kimi artıq 3 milyon nəfəri əhatə edən və maliyyə tutumu 2 milyard manatdan artıq olan bir sosial paket həyata keçirilmişdir. Burada maaşların artırılması, müavinətlərin artırılması, pensiyaların artırılması, problemli kreditlərin həlli, əmanətlərin tam sığortalanması kimi sosial tədbirləri biz nəzərə ala bilərik. İndiki halda isə bu sosial paket, yəni iyun ayının 18-də cənab prezidentin təqdim etdiyi inqilabi sosial paket 2 milyon nəfərə qədər insanımızı əhatə edir. Prezidentin digər sərəncamına əsasən dövlət ümumi təhsil və peşə təhsili müəssisələrində çalışan, bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin vahid aylıq vəzifə maaşının orta hesabla 20% artırılması nəzərdə tutulur. Sərəncamlar ümumilikdə 160 minə yaxın müəllimə əhatə edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə sərəncam onların orta aylıq əmək haqqının 605 manata çatmasına imkan verir. Bu artımın təmin edilməsi üçün dövlət büdcəsindən əlavə olaraq illik 240 milyon manat, cari il üzrə isə 73 milyon manat ayrılacaq. Müəllimlik peşəsini seçən və mərkəzləşmiş qaydada müəllimlik peşəsinə müraciət edən insanların sayında biz son illər ərzində çox ciddi artımı görürük. Yalnız son 3 il ərzində mərkəzləşmiş qaydada elektron qeydiyyatdan keçərək imtahanda iştirak edən namizədlərin sayı 2018-ci ildə 2016-cı ilə nisbətdə 300% artmışdır və biz böyük əminliklə qeyd edə bilərik ki, cənab prezident tərəfindən imzalanmış bu sərəncamlar bu istiqamətdə əldə edilmiş müsbət dinamikanı daha da möhkəmləndirəcək. Xatırladaq ki, bundan əvvəl 2019-cu ilin əvvəlində Prezident İlham Əliyevin müvafiq sosial paket çərçivəsində imzaladığı qanunvericilik aktları 3 milyona yaxın insanın sosial müdafiəsini gücləndirib. Bu məqsədlər üçün 1,5 milyard manat ayrılmışdı. Pensiyaların minimum məbləğinin də artırılması nəzərdə tutulur. İqtisadi islahatlarının təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirib ki, pensiyaların minimum məbləğinin növbəti sosial paket çərçivəsində artımı gözlənilir. Bu sosial paket bundan sonra da davam edəcəkdir və möhtərəm cənab prezident bu məsələni dəfələrlə qeyd etmişdir. Ən əsas məsələ odur ki, cənab prezident bu məsələlərlə bağlı hökumətə xüsusi tapşırıqlar verib, artıq pensiyaların da ilin sonuna qədər artırılması gözlənilir. Əlbəttə, bu artıq növbəti dövrün sosial paketinə daxil olan məsələdir. Amma bütövlükdə gördüyünüz kimi
Azərbaycan iqtisadiyyatı davamlı, sabit inkişaf edir və bu inkişafın əsas xidmət elədiyi amil, insan amilidir, Azərbaycan vətəndaşıdır, Azərbaycan vətəndaşının layiqli həyat tərzidir.